Salam, hər vaxtınız xeyir olsun. Ədəbiyyatdan dönən hazırladığımız sınağın izahını verməyə çalışacağım. Sınağı daha doğrusu əksəriyyət yazdı ki, mənə işləmək mümkün olmadı. Bilmirəm, nəsə saytda yəqin problem olub, ona görə girib işləmək olmur. Bilmirəm, amma ümumiyyətlə girib işləyən olub. Amma ümumiyyətlə əksəriyyət yazdı ki, işləmək olmur. İndi kimlər işləyə bilməyibsə əgər, videoda baxa baxa videonu izləyə izləyə, yəni saxlaya saxlaya daha doğrusu girib işləyə bilər. Yəni videonu saxlayıb cavabı tapıb sonra davam edib baxa bilərsiniz. Yəni o formada eləmək mümkündür. Bir də həmişəki kimi videonun izahına, testin izahına daha doğrusu keçməmişdən əvvəl bir iki dəqiqə başınızı ağrıdacağım. O da nədir? Kanala abunə olmağınızı xahiş edəcəm. Kanalı paylaşmağınızı, videolarımızı bəyənib, yəni hər hansı bir fikriniz olarsa da şərh bölməsində yazmanızı. Yəni ümid edirəm ki, çox şey istəmiş olmadım sizə. Çox vaxtınızı almadan keçək sınağın suallarının izahına. Birinci sualda deyir ki, yad etdi zəka tacı nöqtələr, yəni buraxılıb həmin ad. Necə işıqlatdı əqli cəhanı? Qutadı Bülük əsərindən verilən beytdə müəllif kimi zəka tacı adlandırır. Bu Nuşiravandır. Sizə yad etdi zəka tacı Nuşiravanı. Necə işıqlatdı əqli cəhanı? Bunu yəni bilməsin şeiri daha doğrusu Qutadı Bülük əsərini. Əsərindən məlumatlı olmaq lazımdır. Yəni o əsəri bilməyən, oxumayan bunun cavabını təbii ki tapa bilməz. Yəni burada nəsə ağıl işlədib, məntiq işlədib tapmaq məncə mümkün deyil. Cavab D variantıdır. Ola bilər, yəni qafiyəsi ilə tutmaq olar. Nuşirəvanı, axırıncı, deməli, 3 hərfi də belə deyim, anı, anı. Bundan, yəni ağıl işlədib tapmaq olardı. Yad etsə şətazı Nuşirəvanı, necə işıqlatdı, əqli cəhanı. Abdullah Şaiqin köç əsəri haqqında deyilmiş fikirlərdən biri yanlışdır. Deməli, deyir, nə kərim baba, nə də ayrım qızın axır sahiblərinin məzəmmətini izzət-i nəfsinə sıxışdıra bilmirdi. Bunu da əsəri oxuyanlar təbii ki, biləcək. Bu, yalnız ayrım qızın adı idi. Kərim babanın, yəni, vecinə olmurdu. Buraxırdı belə deyil, axırı başdı başına, yəni, gedirdi uşaqlarının özü moroq yığmağa, böyürtükən yığmağa. Naxır sahiblərdən nə bilim, nə qədər özlərində deyinirdilərsə, nə qədər məzəmmət edirdilərsə, deyir, Kərim babanın heç vecin olmurdu. Yəni, o dünya aləmi vecin almayan adamdı, belə deyim, o qədər. Amma o, ayrım qızına təsir edirdi, ayrım qızı özünü sıxışdıra bilmirdi. Yəni, nə Kərim baba, nə də ayrım qız yox, yalnız ayrım qızın aid olan xüsusiyyətdir. Yanlışdır, ona görə A variantıdır. B-də ayrım qızı bir dəfə Kərim babaya dərs vermiş və naxır sahiblərinin adı döymədiyini eşitməmək üçün naxıra girmişdi. Bəli, dediyim kimi, Kərim baba naxırı qoyur, yəni başdı başına, uşaqlarla gedir moruq və örtüşən yığmağa. O da, necə deyim, Kərim babanın da bu hərəkətində ayrım qızı əsəbləşir. Belə deyir, ona öz düyündə dərs vermək üçün belə bir hərəkət edir. Naxıra getmişdi, düzgün fikirdir, yəni. C-də deyir, kəndlilərdən biri, ay Kərim, ay Kərim, buna ayrım qızı deyərlər. Adamdan belə hayf alarlar. Bu pəhləvan arvad kişidən artıqdır, dedi. Bəli, o ayrım qızı naxırı gətirəndə, daha doğrusu çöldən, otlaq sahəsindən gətirəndə onu kəndlilərdən biri görür. Kərim babaya bu sözlə müraciət edilir, bu formada deyil. Bu da düzgün fikirdir. Yəni, əsəri oxuyanlar bilər təbii ki, bunda kəndlinin dediyi bu sözlərin Kərim baba milçək vızıltısı qədər təsir olmadı. Bəli, dediyim kimi, Kərim baba heç nəyə vecinə alan adam deyildi demək olar. Kərim baba mənim kimi kişinin elə də arvadı olar deyə cavab verdi. O kəndisində, yəni bu C variantında olan verilən, necə deyim, siyə cavabdı Y variantı. C-də demir kəndisi, ay Kərim, ay Kərim, buna ayrım qızı deyərlər. Bu hissiyə cavab olaraq Kərim baba deyir ki, mənim kimi kişinin də belə arvadı olar. Bu da düzgün fikirdir. Üçüncü testdə deyir ki, ayrım qızı qısa boylu, köç bir qadın idi. Kiçik kumral gözləri, ay kimi yuvarlaq üzü vardı. Abdullah Şaiqin köç əsərindən verilmiş parçada hansı bədii təsvir vasitəsi işlənmişdi? Baxa, ayrım qızı qısa boylu, köç bir qadın idi. Burada yəni demək olar, yoxdur. Yoxdur, bəli. Kiçik qumral gözləri, ay kimi yuvarlaq üzü var. Ay kimi yuvarlaq üzü. Baxın, bu
bənzətmə əlaməti, bənzətmə qoşması kimi hamısı işlənimdir. Yəni bu açıq-aydın görünür. Burada işlənən meditasiya vasitəsi təşbeh. Ay kimi yuvarlaq üz. Bu yəni üz ay kimi yuvarlaq ola bilməz axı. Yəni o üzünün necə deyim o yumruluğun göstərmək üçün onun aya bənzədir. Ayın yuvarlaqlığına bənzədir onun üzünün yuvarlaqlığı. Ay kimi yuvarlaq üz bu deməli işlənməli təsvir vasitəsi təşbehdir. Dördüncü sualda deyir ki, dəniz kənarı ilə qaçan Alabaş əsərində işlənən atalar sözləri hansılardır? Hə. Qısa bir əsərin necə deyim, xülasəsini verməyə çalışayım. Sualın izahına keçmədən. Orada deməli qayıqla bir dəstə deyək, belə dənizə açılır, dənizə çıxırlar. Onların da məqsədi balaca uşaq olur, oğlan uşağı. Ona dənizi öyrətmək, dənizçiliyi belə deyim, necə deyim, balıqçılığı mı deyim, yoxsa dənizə açılmağı mı deyim, onu öyrətmək olur. Onlar da o yaşına çatan uşağın, onların düşüncəsi də o idi ki, o yaşına çatan uşaq artıq bir sənət peşə öyrənmək vaxtıdır. Onlar da o məqsədlə dənizə açılırlar və uşağı da özlərinə aparırlar ki, ona bir sənət öyrətmiş olsunlar. Artıq sənət öyrənmək vaxtı çatdığına görə. Hə, deyir ki, orada işlənən atalar sözləri hansılardır? Ağıl göydən, səriştə uşaqlıqdan. Bəli, işlənənlərdən biri budur. Yəni, uşaqlıqdan insanda səriştə bacarıq olmalıdır ki, o gələcəkdə də yetkin yaşında da nəsə eləyə bilsin. Özünə məsəl üçün də orada deyil, nəsə bir gün ağlaya bilsin, nəsə bir sənəti peşəsi olsun əlində. Ağıl göydən, yəni ağıl da Allahdandır. Bu mənada. Deməli, işlənən birinci atalar sözü budur. Yəni, əsərdə də var. Bunları necə deyim, özümüzdən çıxardıb, necə deyim, bir fikir çıxardıb bu atalar sözünü qoymamışıq. Yəni, bu sırf kitabın əsərin özündə keçən atalar sözüdür bunlar. Çörəyi ver çörəkçiyə birini də üstəlik xeyir. Bu işlənməyib. Əsəbi başda ağıl olmaz. Bu da işlənməyib. Çörək gətirməyən oğul nəslə yükdür. Bir də budur. Bəli dediyim kimi o deyir axı uşaq müəyyən yaşa gəldi ki, elə o həmin əsərdəki sən uşaqdan söhbət gedir. Onun yaşına gəldi ki, artıq sənət öyrənməlidir. Sənət öyrənməyən vaxtı gələndə də deməli nəslinə, ailəsinə faydası dəyməyən uşaq oğul bir nəslə yükdür. Burada da bunu ifadə eləməyə çalışır. Cavab oldu deməli 1-dən 4. 5-də deyir ki, qarlı qış axşamı soyuq küləklər körpə ürəklərə gətirəndə qəm. Onun bir sözü ilə açar çiçəklər nura qərq olardı elə bil aləm. Nümunədə hansı bədii təsvir vasitəsi işlənmişdir? Qarlı qış axşamı yoxdur. Soyuq küləklər bu da olan, yəni məcaz mənada işləməyib. Körpə ürəklərə gətirəndə qəm. Körpə ürəklər baxın bu epitetdir, bəli. Bədii təyin, yəni məcazi mənada işlənir. Bir ayın körpəsi böyüyü, qocası yaşlısı olmaz ki. Deməli, körpə ürəklər burada epitetdir. Gətirəndə qəm, onun bir sözü ilə açar çiçəklər, nura qərq olardı, elə bil alim. Bəli, körpə ürəklər burada da işlənən epitetdir. Bu da məncə asan idi. Bir qalan kitabmış hər ömür demə, oxumaq istəsə yum gözlərini. Üzür istəyirəm. Oxumaq istəsən yum gözlərini. Bekar deyilmişlər ürəklərində. Onlar oxuyurmuş öz özlərini. Qocalar şeirindən verilmiş bu bənddə müəllif hansı fikir çatdırmaq istəyir? Deməli, bu şeirdə müəllif fikirləşir ki, yəni o qocaların oturub, deyək ki, bir yerdə oturub skameyka üstündə belə deyim, başa salmaq üçün oturub söhbət elədiklərini görür. O da kənardan onlara baxıb deyir ki, yəni onlar niyə bekar oturublar da özlüyündə onları qınayır hardasa. Yəni deyir, mən onların yerində olsaydım ən azından bir iş bacarmasam belə, yəni ahıl yaşında daha yəni əli bir iş tutmasa belə ən azından kitab oxuyardım. Onları da kitab oxumadıqlarına görə elə sakitcə oturub söhbət elədiklərinə görə bekar olduqlarına görə daha doğrusu özlüyündə qınayır müəllif. Ona sonradan baxır ki, yəni diqqətlə fikir verirdi, deyir ki, bir qalın kitabmış hər ömür demək. Yəni onların hərəsinin bir ömrü, o qocaların hərəsinin bir ömrü, onsuz da deyir, bir qalın kitabdır. Oxumaq istəsən deyir yum gözlərini. Deyir onsuz da onların ömrü bir kitabdır. Yəni o oxumaq istəyəndə onlar gözlərini yumub onsuz da onu yerinə yetirirlər. Bu fikrinin əvvəlki fikrinin onları qınayanda dediyi fikrinin səhv olduğunu yəni dərk eləmiş olur. Yəni niyə kitab oxumurlar deyə. Onsuz deyir onların ömrü bir kitab. Da onların kitab oxumaqla ehtiyac yoxdur. Onlar gözlərini yumanda o kitabı oxuyurlar. Bekar deyilmişlər. Bu qınayır da axı niyə bekar oturublar. Deyir onlar ürəklərində oxuyurmuşlar özlərini. Bu da müəllifin çatdırmaq istədiyi fikir. Artıq yəqin ki, bu izahdan bəlli olursa.
Onların ömürlerini elə bir kitaba bərabər olduqlarını bildirmək istəyir. C variantı. Aha, 6'da bir qalın kitabmış hər ömür. Demə, oxumaq istəsən yum gözlərini. Beşər deyilmişlər ürəklərində, onlar oxuyurmuş öz özlərini. Beytdə hansı bədii təsvir vasitəsi işlənmişdir? Bir qalın kitabmış hər ömür demə, oxumaq istəsən yum gözlərini. Beşər deyilmişlər ürəklərində. Onlar oxuyurmuş öz özlərini. Bir qalın kitab, hə. Bir qalın kitabmış, burada bir qalın kitab kimiymiş. Bu ömrü, onların qocaların ömrü bir qalın kitaba bənzədir. Baxın, kimi bənzətmə qoşmasını gətirmək olur. Baxın, təşbehdə bənzətmə qoşması da var bildiyimiz kimi. Bənzətmə əlaməti, bənzətmə qoşması, baxın, bir qalın kitabmış, bir qalın kitab kimiymiş hər ömür demək. Baxın, bərpa eləmək olur. Deməli, insanın ömrü qalın kitaba bənzədilir. Deməli, işlədilən bədii təsvir vasitəsi təşbehdir. 7-də deyir ki, qayanın arxasında puskuda duran xəlli, xallı bəbir ox kimi süzülüb maralı süpürlədi. Ox kimi, bəbirin ox kimi süpürməsi də bu da deməli bəbir necə sürətlə, necə deyim, cəld şəkildə şütüyürsə, onun o cəldliyi oxun süzülüb getməsinə bənzədilir. Burada da işlədilən bənzətmədir deməli, yəni təşbehdir. Yəqin ki, bunlarda anlaşılmayan bir şey qalmaz. Uyğunluğu müəyyən edinmək. Deməli, ana maral bir də ki, xalq qüdrətini necə tapdı? Deməli, orada deməli adı keçən, orada iştirak edən obraz var istəyir bizdə. Deməli, ana maralda iştirak edən Nurali kişidir. Yəni o ovçu maral vurmaq istəyən daha doğrusu. Ana maralda iştirak edən odur. Xalq öz vətənini necə tapdı da iştirak edən Salavidir. Deməli 1B, 2E. Y daha doğrusu. A variantı. Anamın kitabı əsəri üçün yanlış fikir hansıdır? Əsərdə real hadisələrlə səsləşmələr vardır. Bəli, real hadisələrlə səsləşmə var. Bu əsər özündə də sonunda təhlil hissəsində deyildiyi kimi anamın kitabı deməli Azərbaycanın Milli Birliyi kitabıdır. Sonra Gülbaharın marşı Azərbaycanın Milli Birliyi marşıdır. Orada da ana Azərbaycan obrazındadır. Qardaşlar da Rus, Türk, İran obrazındadırlar ki, onların Azərbaycana o vaxtda olan təsirindən söhbət edir. Yəni həmin dövrdə olan Azərbaycanın vəziyyətinə necə deyim, bənzədib yazılı bu əsər. Yəni Azərbaycan nə vəziyyətdə olduğu, Rusiyanın, İranın təsirlərinə məruz qalaraq necə deyim, mücadilə verdiyi bu əsərdə, Anamın kitabı əsərində bunlarla müqayisə var. Yəni o da real həyatda olan hadisələrdir təbii ki. Real hadisələrlə səsləşmələr var. Bu düzgün fikirdir. Bədii təsvir vasitələrindən gembol istifadə olunub. Xeyr, bu yanlış fikirdir. Bədii təsvir vasitələrindən gembol istifadə olunub. Yalnız epitetdir, təkrirdir, kinayədir. Bunlardan da deməli sıx şəkildə deyil. Yəni az belə deyək, həcmdə istifadə olunub. Yəni bunu dəfələrlə toxunuram. Bu əvvəlki testlərdə də səhv eləmişəm, vermişəm. Bədii təsvir vasitələrindən gembol istifadə olunub. Bu fikrin yanlış olduğunu. Yəni dəfələrlə toxunsaq artıq necə deyim, bunun yanlış olduğu bəlli olar bizə. Artıq dəfələrlə gördüyümüzü necə deyim, belə beynimizə həkk olmuş olar da, belə izah edeyim fikrimi. Yəni bu çaşdırıcı məqamdır, bədii təsvir vasitələrindən gembol istifadə olunur. Bu testlərdə də düşür, daha doğrusu qəbulda. Buna yəni diqqət etmək lazımdır. Kənd motivlərinə çobanların timsalında rast gəlirik. Bəli, onların deməli mal qoyun saxlaması, necə deyim, bu mal qoyun fermada, Rüstəm bəyin fermasının daha doğrusu. Bu yəni kətdə olan bir hadisədir. Çobanlar, qoyun sürüsü, ferma, hər hansı bir şəhərdə elə bir şey olmağı təsadüf olan bir şeydir. Bu əsasən yəni kənddə olan bir, necə deyim, kəndin əlamətləridir bunlar. Sonra pendir, yağ gətirmələri olaraq. Deməli, var. Bu düzgün fikirdir. Lirik parçalardan istifadə olunmuşdur, bəli. Çobanların dilindən oxunan mahnılar ona nümunə olaraq göstərmək olar. Dinli mükəlməlliyi özünü göstərmişdir, bəli.
Burada da yani əsər elə sadə şəkildə, elə mükəmməl şəkildə dili qurulmuşdu. Yəni onu bütün təbəqə başa düşür. Yəni sadəcə elmli olan, necə deyim, ali təhsili olan belə deyim, normal dildə yox. Yəni bütün sadə təbəqədə, ziyalı təbəqədə hər kəs başa düşə bilər. Bu dilin mükəmməlliyindən irəli gəlir bu da. Səhv olan deməli burada B variantlı bədii təsvir ifadə vasitələrinin cembo istifadə olunmayıb. Mirzə Ələkbər Sabirin mövzusu Azərbaycan həyatı ilə səsləşən satirası hansıdır? Bu da ikinci satirasıdır. Dəyərli yoldaşlar. Yəni, Neylərdin İlahi satirası ilə bəlkə qarışdıra bilərsiniz. O da ki, xeyir. Neylərdin İlahi satirasında şair bəşəri dəyərlərin qoruyucu mövqeyində çıxış edir. Yəni, orada təkcə Azərbaycanda yox, bütün dünyada olan insanların qoruyucusu, müdafiəçisi kimi çıxış edir. Yəni, bütün dünyada olan insanların haqqının tərəfdarı kimi çıxış edir, belə deyək. Yəni, Azərbaycan həyatı ilə səsləşən, kəndlisinin həyatı ilə səsləşən daha doğrusu, əkinci satirasıdır. Burada da cavab D variantı. Yəqin ki, müəllimlər, əziz abituriyentlər, burada sizə qaranlıq qalan nəsə olmadı. Qaranlıq qalan nəsə olarsa və ya nəyisə yanlış demiş olaramsa əgər, şərh bölməsində yazarsız, aydınlıq gətirərik. Hələlik gələn mövzularda, gələn dərslərdə görüşənə qədər.